Onunla yaşıd daha bir şəhid, Elgün Paşayevin ailəsi üçün isə bugün həm də onun toyunun növbəti il dönümüdür. Qəhrəmanımızın valideynləri Füzulinin Zərgər kəndindən məcburi köçkündülər. Bir neçə ildir ki, Zobucuq qəsəbəsində məskunlaşıblar. Valideyninin ikisi də əlil olduğundan ailənin qayğıları Elgünün çiyinlərində idi. Vətənə xidmət isə əsas amalına çevrilmişdi. İşğal altında olan ata-baba yurdunu azad görmək hissi gətirmişdi onu ordu sıralarına. Dedim, baba, bilirdim ki, sən məni qoymayasın. Gizlin sənədləri toplayıb aparıb vermişəm, hərbi bayankomat məni çağırı getirməliyəm. Nəysə, bekərə pis olun, dedim, pis olma ata. Həyatdır, qismət talih etdi, mən də gedirəm camaz uşaqlarını. Elgün Paşayev sanitar təlimatçı kimi müharibənin ilk günündən öndə olub. Neçə-neçə döyüş yoldaşına tibbi xidmət göstərərək təxliyəsində iştirak edib. Doğma Füzulinin Əbdürrəhmanlı kəndi istiqamətində isə şəhid olub. Bayrağı da cibinə qoydu, deyirdi, yox, bunu mama üşüyə mən taxmalıyam. Çadır şəhərciyində bir müşşaq nətər olar, pastayını vətənpərvər uşaq idi. Ailəli idi. 6 yaşlı Mələk və 3 yaşlı İlham adlı övladları yadigar qalıb özündən sonra. Döyüşə gedəndə onları ata-anasına, həyat yoldaşına əmanət qoyub. Onlar həm də bizə əmanətdirlər. Arzuları oxutmaq idi, yaxşı təsir vermək idi. Həməşə onu arzulayırdı. Deyirdi, mən özüm oxumamışam, uşaqlarım oxusun, ali təhsilli olsunlar. Ən böyük arzusu isə vətəni azad görmək idi. Onun kimi qəhrəman oğulların sayəsində nail olduq buna. Elgün Paşayev, Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Günel Habirqızı, Xaliq Qurbanlı, Pərviz İmranoğlu, Xəbərlər.